Bismillahirrahmanirrahim ve bihînestəin innahû kheyrun nâsirin ve murîn. Şaban ayının 3-ü Hz. İmam Hüseyn aleyhisselamın mövlüd günüdür. Allah bu günün hürmətinə xatir bütün dünya müsəlmanların İmam Hüseyn məktəbində sabit qədəm eləsin. Və İmam Hüseyn ağanın məktəbinin mərifətin bütün dünya müsəlmanlarına tamami bəşəriyyətə lütf eləsin. Və o mərifətlə yaşamağın bizlərə lütf eləsin. Hazreti İmam Hüseyn ağanın Mevlud türünüyünlə əlaqədar İmam Hüseyn əleyhissalamdan bir neçə dənə hədis siz azizlərin nəzərinə çatdırırıq. Biri Hazreti İmam Hüseyn ağanın oğlu İmam Səccad əleyhissalamın xüsusi vəsiyyətlərindəndir. Hazreti İmam Hüseyn əleyhissalam İmam Səccad əleyhissalamə buyurur ki: "Ya bu neyyə eyyekə ve zulmə men layec du'a aleykə nasiran illallahə azza ve cəl". Oğlum, o kəsə zülm eləməkdən çəkin və o kəsə zülm eləməkdən qorun, çə onun Allahdan başqa heç bir yardımçısı və köməkçisi yoxdur. O şəxs ki, onun köməkçisi, yardımçısı, o kəs ki, onun arxasında duranı belə desək, daha yerinə düşər. O kəs ki, onun böyüğü, sərvrəyi, seyidi Allahdı və ondan başqa heç bir yardımçıdan kömək diləməz ona zülm eləməkdən qorx, onun intiqamın səndən Allah alsa qudratın olmaz, yəni insan sən onun müqabilində diyanasan. Əlbəttə Həzrət İmam Hüseyn əleyhissalam İmam Səccad əleyhissalam bu nəsiyyəti ilə insanların mesaj göndərir və nəsiyyət eləyir. Nəinki İmam Səccad əleyhissalam bu xüsusiyyətə malik idi. Nəinki İmam Hüseyn əleyhissalam bu xüsusiyyət Həzrət İmam Səccaddan göz sürdü. Çün İmam e, adında İmam məqamında, imam mövqeyində olan şəxslərdən belə sifətlər uzaqdır. Bu sifətlər imama xüsiyyətlərində ola bilməz və əgər belə bir şəxs olsa birdən o imam ola bilməz. Necə ki tarixdə özlərinin imam yerinə qoyan insanlar da oldular. Amma bu bütün pis xüsusiyyətlərə, bütün rəzilə sifətlərini müsəlman maliq etdilər ki, İmam Hüseyn əleyhissalamın tarixi bununın ən bariz müharibə nümunəsi idi. Ki İmam Hüseyn əl-salam bu cür şəxsiyyətlərin peyğəmbər yerində olub Allah məktəbinin təbliğatçısı, Allah məktəbinin böyük sərvrü unvanında istədilər özlərinin insanlara təqdim eləyələr. İmam Hüseyn əleyhissalam bununla bağlı insanlara buların həqiqi peyğəmbər yerində oturmağa layiq olmadığını göstərdi ki, Aşura hadisəsi bütün dünya müsəlmanları və qeyrimüsəlmanlara bəlli bir dənə tarixdir. Başqa bir hadisədə Hzrət İmam Hüseyn əleyhissəlam buyurur ki, "Əl-istidracu minəllahi subhanahu və lərbidi ayyusbiru əleyhi'nə'əm və yaslubu hüşkur." Allahdan bir bəndənin qəflət eləməyi, Allahdan bir bəndənin üz döndərməyi bu şəkildə olar. Allah ona nemət verər, şükrün ondan səلب eləyər. Allah ona nemətlərin göndərər, amma o insana tوفيق verməz şükr eləyə. Bu insanın Allahdan üz döndərməyinin əlamətidir. Bir nəfər Hz. İmam Hüseyn əleyhissəlamə müraciət eləyir. Buyurur ki: Yəbne Rəsulullah, ay peyğəmbərin övladı, ay peyğəmbərin əzizisi Mən günahlar müqabilində səbr eləyə bilmirəm və dözə bilmirəm. İstəyirəm günah eləyim. Məni bir mövzə elə mən bu günahlar müqabilində səbrli və dözümlü olum, günaha addım atmayım. İmam (s.a.v.) çox nəsiyyətâmiz və çox dəyərli və çox insanı düşündürəcək bir cavabla, bir sözlə bu insanın halına uyğun o baxımdan nəsiyyət almış. Əgər digər məsələləri də nəzərə alsaq və dünya bu nəsihətlərdən acizdir ki, belə bir şəxsiyyətlərin nəsiyyəti müqabilində bundan artıq bir nəsiyyət eləyə. İnsan üçün hər nə ölçüdə, hər nə dərəcədəki nəsihət lazımdır. Əhləbeytəleyhissalam onun ən şamil formasını insanlara buyurublar. İmam buyurur ki, if'al khamsata əşya'in və aznim maşita. 5 şey yerinə yetir Be şey eliyabil, be şey hayata keçir, istədiyin hər bir günah eləməyə sən icazəlisən. Be şey yerinə yetir, onun müqabilində hər nə günah istəyirsən, elə. 1. Lat'a kul rizqallah və azd maşī'tə. Allahın ruzisindən yer üzündə yemə. Hər nə günah eləyirsən, yerinə yetir. Allahın ruzisindən qüdrət tapır bu can. Allahın ruzisindən qüdrət tapır bu bədən. Allahın ruzisindən qüdrət tapır bu vücud. Elə bir ruzi yeyici o ruzi Allahın ruzusu olmasın. Özündən olsun o qüdrət, özünə məxsus olsun o qüdrət. Get o qüdrətlə günah elə biz insan Allahın ruzisini yeyə və ondan qüdrət, ondan qüvvət, ondan vücud tapa gələ bu vücudun müqabilində nə eyniyə insan günah eləyə bu Allahın verdiyi neməti zay eləməyi ilə bariz nümunələrdəndir. İman buyurdu ki, la təkul rizqalla azdi maşita. Allahın ruzisindən yemə, ye, yemə hər nə günah istəyirsən yerinə yetir. Vətlub movrezən la yaraqalla azdi maşita. Elə bir yerə get günah elə ki, orada səni Allah görməsin. Elə bir yerə get ki, Allah orada səni görmür, orada hər nə istəyirsən, günah elə. Vaxruj min vilayətillah azn maşīta. Allahın vilayətindən, mülkündən çıx, Allahın mülkündən kənarda hər nə günah eləyirsən, yerinə yetir. Va izā jā'aka malakul mawt, li-yanggabiza rūḥuk, fadfa'a 'annasik azn maşīta. Mələkil mawt, ölüm mələyi, o zaman ki gəldi ruhunu qəbz eləməyə, səndən ruhunu almağa, canını almağa. Ölüm vaxtı yetişəndə onu neylə? Fəd fərhu an-nafsik. Onu özündən uzaqlaşdır, aznə maşita. Onda əgər bu qüdrətə malik ola bilsən, hər nə günah istəyirsən yerinə yetir. Və izə adxəläkə malikun nar fəla tədxul fin nar aznə maşita. O zaman ki, Cəhənnəmin maliki sahibi gəldi səni Cəhənnəmə aparmağa, neynə? Fəlat tədখিল finnar cehennəmə daxil olmağa əgər belə bir qüdrətin varsa cehennəmə daxil olmayasan əznim maşeyta o maliki nar Zənnənim sahibin müqabilində onu qaytara biləcsən və onun səni cəhənnəmə aparanda getməyəssən, o qüdrətə malik olasan və sənin onun müqabilində onun istəyin, yəni Allahın əmrini icra eləyəcək mələklə müqabilində o səni apara bilməyəcəksə cəhənnəmə getməyəssənsə, əznib maşihdə hər nə istəyirsən yerinə yetir. Bu 5 xüsusiyyət ki, hədisənəleyhi salam bu 5 şey ki, buyurur, əslən bu mümkün olan məsələ deyil, heç kəsin buna bir qüdrəti çata bilməz heç kim Allahın ruzisindən başqa bir ruzi e, yiyə bilməz heç kim Allahın vilayətindən kənara çıxa bilməz el-mulku lillah yerjöy mülk Allahındır heç kim Elə bir yerə gedə bilməz ki, orada insan Allah görməyə. Elə bir zaman ki, ölüm mələyi gələndə heç kimin qüdrəti çatmayıb onu dəfn eləyə və yaxud insanı cəhənnəmə aparalar əməllərinə müqabilində insan getmiyə və ora daxil olmıya belə bir xüsusiyyət insanda yoxdur və belə bir qüdrəti Allah insana verməyib. Vəsalamun aleykum və rahmetullah və bərəkətu bayramınız mübarək olsun.